Azərbaycanın ağır günləridir. Pandemiyadan əziyyət çəkən Azərbaycan xalqı dolana bilmir. Bu günlər öz haqqlarını bərpa olunması üçün prezident aparatında, digər yerlərdə etiraz edən sakinlərimiz bu günlər öz haqqlarını ala bilmədilər. Bu günlər Azərbaycan xalqını uşaq pulundan həsrat qoyublar. Bu günləri pensiyaçılarımız öz pensiyasını vaxtında belə ala bilmirlər. Bilirsiniz niyə? Bax sizin bu günləri ağır bir vəziyyətinizdə Skrill Wealth şirkəti, hansı ki, birbaşa Leyla Əliyevaya və Arzu Əliyevaya məxsusdur bu şirkət, Azərbaycan üçün, yəni öz şirkətləri üçün tanınmış Boeing şirkətlərindən 5 ədəd yeni Boeing alırlar. Bu 5 Boeingin məbləği Azərbaycan manatı ilə 3 milyard manatdır. 3 milyard. Yəni təsəvvür edin ki, sizin pullarınızı bax bu 2 qızcığaz harada xəçdir. Bax nəyə görə Sizin pulunuzu vermirlər, amma özlərinə yeni lüks Boeinglər alırlar. Bəs soruşan lazımdır. Nəyə görə Skrilvayda gələn gəlirləri siz tam şəffaflıqla bölüşmürsünüz xalqla? Əgər bu xalqın şirkətidirsə, Nəyə görə hesabat vermirsiniz? Necə olur ki, bu Skrilvay şirkətinin gəlirlərini özünüz əldə edirsiniz, ancaq ziyanını dövlətə ödətdirirsiniz? Və əziz sakinlər, əziz Azərbaycanlılar, əziz Azərbaycan xalqı, nə qədər yatacaqsınız? Nə qədər başınızın altına yastıq qoyacaqsınız ki, bu Əliyevlər, Paşayevlər, Nağıyevlər, nə bilim kimlər, kimlər sizin evlaqlarınızın, məsizin pullarınızı bax bu qızcıqazlar yisinlər, bu yapçılar yisinlər. Ayağa durun. Haqqınızı bu hakimiyyətdən sökə-sökə alın yoxsa siz həqiqətən də bu hakimiyyətin qulu olacaq kimi yaşayacaqsınız. Çünki bu hakimiyyət heç birinizə bax qara qəpi var ha, onu da verən deyil. Çünki bunlar bizim qanımızdan deyil. Bunlar azərbaycanlılara nifrət edirlər. Kimin sübutu varsa ki, yox, bunlar Azərbaycanlıdır. Bunlar Azərbaycan xalqını sevirlər. Naziri, deputatı, icra başçısı gəlsin Hüsnün TV-də. Şəxsən mən ona şərait yaradıram. Çıxsın Hüsnün TV-yə və mən onun əksinə subut edirəm ki, siz Azərbaycan xalqının bir nömrəli düşmənlərisiniz siz Azərbaycan xalqına qənimkəsilisiniz. Siz Azərbaycan xalqını dünyada ən pis təbliğ edən hakimiyyətsiniz. Siz Azərbaycan körpələrinin haqqını yemisiniz. Siz Azərbaycanda korrupsiyanın çiçəklənməsini və diktatorun möhkəmlənməsini, bu hakimiyyətin zorla polis gücünə ayaqda qalmasını birbaşa Yap hakimiyyəti dəstək verənlərdansınız. Hünərləriniz var. Çıx Müsent TV kanalına mən siyasi bloqer olaraq, Azərbaycan vətəndaşı olaraq sizin faktla, bir-bir sübutla qoyum ortalığına, siz də mənə sübut eləyin ki, Orxan Ağayev sə sə fikirləşirsən, əksinə bu ekranda gördüyünüz qızcıqazlar səndimə mələy imişdər biz də olaraq 4 tan atırıq. Mən də ondan çıxıb bütün Azərbaycan xalqından üzr istəyirəm ki, ay camaat. Mən səhv məlumat paylaşmışam. Bunu diyərəm. Əgər nazirlər, deputatlar, icra başçıları, şəxsən prezident administrasiyasında İlham Əliyevin mətbuat şuraları Hamınız tökülüşün gəlin, mən sizə sübut edeyim ki, siz oğrusunuz. Və bax, oğrular göz qabağında 3 milyarda 5 dənə təyyarə alıblar Boeing. Waqlardı. Və nəyə görə İlham Əliyev öz qızlarını həbs eləmirsə? Hə? Hardan da bu 3 milyard bulara? Niyə gətirib deklarasiyanı xalqa təqdim eləmirlər. Niyə ictimaiyyətləşdirmirlər? Bunu Amerika qəzetləri yazmasaydı, biz hardan biləcəydik? Niyə görə bu xalqı bu vaxta kimi aldadırsınız? Əgər siz bu qədər şəffaf xalqa xidmət edirsinizsə, yaraşarmı bir ölkə başçısına, yaraşarmı ölkə başçısının qızlarına xalqdan por oğurasın? Deməli, siz saxtakarsınız. Bəli. Biz Azərbaycan xalqı olaraq mən hansı ki, o cəmiyyəti tuturam ki, bu hakimiyyətlə razı deyil. Bu hakimiyyətin getməyinə hədiyir. Mən Onları xalq deyirəm. Hansı ki bu hakimiyyətə yaltağlanır vəsfə hesabına, bu hakimiyyətin bu günləri ayaqda qalmasına hə deyir. Onlar Azərbaycanlı deyil. Çünki onlar Azərbaycan hakimiyyətinin bu günləri ayaqda qalması üçün səbəbləri var. Məsəl üçün nazirlərin səbəbləri nədir ki, İlham Əliyev hakimiyyətdə qalsın. Bütün günü işinirlər, talasınlar, evlərdə ları abşor şirkətlər açsınlar, restoranlar, otellər, öz bizneslərini genişləndirsinlər, deyilmi? Polislər niyə istəyir ki, bu hakimiyyət qalsın? Çünki xalqa zülm eliyiblər. Mitinqlərdə analarımızı, bacılarımızı zor tətbiq eliyiblər, söyüş söyübələr. Şəhid analarını əllərinin təmir barmaqlıqları arasında sıxıblar, əzişdiriblər. Və onlar da qorxurlar ki, Bu hakimiyyət dəyişəndən sonra Azərbaycan xalqı onları Winchester-ın üstündə 30 duracaq. 30 duracaq. Narahat olmayın. Heç kim narahat olmasın. Siz elədiyiniz cinayətlərə görə törətdiyiniz əməllərə görə cavab verməli olacaqsınız. Çünki Azərbaycan xalqı demokratiya istəyir, Azərbaycan xalqı öz haqqını istəyir bəstən 30 ildir yiyirsiniz, təliyirsiniz, dağıdırsınız. Xalqımızı əzirsiniz, tapdalayırsınız, şəhid analarda hörmətsizlik edirsiniz. Qazilərimizə hörmətsizlik edirsiniz. Yetər artıq. Getməyin vaxtıdır. Ona görə də əziz Azərbaycanlılar, hər biriniz bir-birinizə dəstək verməlisiniz ki, bu oğru hakimiyyəti, bax bu oğru hakimiyyəti tarixin zibilliyə göndərək. Hamımız bir yerdə biz gözlüyük. Təşəkkür edirəm. SNTB kanalında qalın. Həqiqətləri bizdən öyrənin. Videonu bəyəndinizsə bəyənmə düyməsini basırsınız, bəyənmədiyinizsə dislike düyməsinə basırsınız. Bəyənirsinizsə, deməli bəyəndiniz. Təşəkkür edirəm hər birinizə. İlham Əliyev rejimi getməlidir. Mehriban Əliyevlə birlikdə. <laughs>